Sokar, Heydər Əliyev Fondu, Fransa Səfirliyi, Təhsil Nazirliyi və Bakı Fransız Liseyinin dəstəyi ilə CBC təqdim edir. Əziz dostlar, bu gün sizinlə tanışlığımızdan düz 10 dərs keçir. Bu 10 dərs ərzində biz sizinlə fransız dilini öyrəndik. Əlifbanı, saymağı, hərflərlə birlikdə xeyli sayda yeni söz, salamlaşmağı, sağollaşmağı, özümüzü təqdim eləməyi öyrəndik və hələ çox şey də bundan sonra öyrənəcəyik. Yadınızdadırsa, ilk dərsimiz soyuq yanvar ayında qışda başladı. Amma artıq yazdır, gələn ay isə yay gəlir. Təklif edirəm ki, bugünkü dərsimizdə fəsillərdən, ilin aylarından və həftənin günlərindən danışaq. Amma əvvəlcə gəlin, keçən dərsdə öyrəndiklərimizi təkrarlayaq. Bonjour, salam. Salut, coucou, salam. Bonsoir, axşamın xeyir. Au revoir, sarod. Bon après-midi, günortan xeyirə. Bon soiré, axşamın xeyirə qalsın. Bon nuit, gecən xeyirə qalsın. A plus tard, à tout à l'heure, görüşərik. Salut, ciao, bye, hələlik. Quelle heure est-il? Saat neçədir? Il est 5 heures. Saat 5-dir. Il est 5h05. 6-ya 5 dəqiqə işləyir. Il est 5h15. 6-ya 15 dəqiqə işləyir. Il est 5h30. 6-nın yarısıdır. Il est 6h25. 6-ya 25 dəqiqə qalır. Il est 6h moins le quart. 6-ya 15 dəqiqə qalır. Il est 6h. Saat 6-dır. Il est midi. Günorta saat 12-dir. Il est minuit. Gecə saat 12-dir. Le petit déjeuner. Səhər yeməyi. Le déjeuner. Nahar yeməyi. Le dîner. Şam yeməyi. Le jour. La journée. Gün. Le matin. La matinée. Səhər. Le midi. L'après-midi. Günorta. Le soir. La soirée. Axşam. La nuit, gece. Uşaqlar, bugün sinifimizdə balaca bir qonağımız var. Onun adı Kəzbandır. Kəzban, gəl dostlarımızdan tanış olaq. Kəzban keçən dərsdə öyrəndiklərini bir video çəkib bizə göndərib. Gəlin həmin videonu izləyək.
Bu rolyadan veririm ben sözde. Resen kal, resen kal. Bir o rolyadan. Gəlin, təzə dərsimizə başlayaq uşaqlar. Gəlin qışdan başlayaq. Qış sözünü fransızca kim bilir? Buyur. L'hiver. Bəs qış fəslinə hansı aylar daxildir? Décembre, janvier, février. Düzdür uşaqlar, afərin. Regardez vite. Ton calendrier, quatre saisons. Encore cette année, automne hiver. Printemps et été, quatre raisons. Pour encore plus s'amuser. Pouh, je m'ennuie. C'est l'hiver et il fait froid. Tu rigoles? L'hiver, c'est super! En hiver, profite de Noël. Viens vite faire des bonhommes de neige. Fais de la luge, du surf et du ski. Avec ta famille et tes amis. L'hiver, couche. Décembre, décabre. Janvier, yanvar. Février, fevral. Bəs qışdan sonra hansı fəsil gəlir, kim deyər? Le printemps. Düzdür. Gəlin yaz fəslinə aid olan ayları sayaq. Mars, avril, mai. Çox gözəl. Regardez vite. Ton calendrier, quatre saisons. Encore cette année, automne hiver. Printemps et été, quatre raisons. Pour encore plus s'amuser. Pouh, je m'ennuie. C'est le printemps et il pleut dehors. Tu rigoles? Le printemps, c'est charmant. Au printemps, tu peux te promener. Il y a des fleurs, fais un joli bouquet. S'il pleut, mets ta capuche, ton manteau. Jouer dans l'eau, tu verras, c'est rigolo. Le printemps, yas. Mars, mart. Avril, april. Mai, mai. Hamımızın anadan olduğumuz il, ay, gün və fəsil var. Kim öz anadan olduğu tarixi fransızca deyə bilər? Je suis né le 5 novembre en automne. Je suis né le 1er novembre en automne. Je suis né en 11 janvier en hiver. Je suis né le 2 janvier en hiver. Bonjour Sandrine. Salam Sandrine. Bonjour Arnaud. Salam Arnaud. Quelle est ta date de naissance Sandrine? Sənin doğum tarixin nə vaxtdır Sandrine? C'est le 12 mai 2003. Et toi, Arnaud, quelle est ta date de naissance? 12 mai 2003. Bəs sənin doğum tarixin nə vaxtdır, Arnaud? Ma date de naissance, c'est le 25 juillet 2003. Mənim doğum tarixim 25 iyul 2003-cü ildir. Salut, Martine. Salam, Martine. Salut, Eric. Salam, Eric. Martine, tu es née en quelle saison? Martine, sən hansı fəsildə anadan olmuşsan? Je suis née au printemps, en avril. Et toi, Eric, tu es née en quelle saison? Mən yazda, apreldə anadan olmuşam. Bəs sən, Eric, hansı fəsildə anadan olmuşsan? Moi, je suis née en été, en août. Mən yayda, avqustda anadan olmuşam. Yaz fəslindən sonra yay ayı gəlir. Kim deyər, yay fransızca nə deməkdir? L'été. Yay fəslində hansı aylar daxildir uşaqlar? Düzdür, afərin. Regardez vite. Ton calendrier, quatre saisons. Encore cette année, automne hiver. Printemps et été, quatre raisons. Pour encore plus s'amuser. Pouh, je m'ennuie. C'est l'été et il fait trop chaud. Tu rigoles? L'été, c'est la gaieté. En été, tu vas bien t'amuser. Tu vas pouvoir aller te baigner. Du soleil et des châteaux de sable. Tu verras que c'est très agréable. L'été, yay. Juin, iyun.
juillet, iyul, août, avqust. Növbə gəlib çatdı payız fəslinə. Payız fransızca nədir, kim deyər? L'automne. L'automne. Bəs payız fəslinə hansı aylar daxildir? Bir yerdə deyək. Septembre, octobre, novembre. Regardez vite. Ton calendrier, quatre saisons. Encore cette année, automne, hiver. Printemps et été, quatre raisons. Pour encore plus s'amuser. Ouh, je m'ennuie. C'est l'automne et il fait gris. Hein? Tu rigoles? L'automne, ça donne! En automne, cueille des champignons. Mange des citrouilles, des châtaignes, des marrons. Ramasse des jolies feuilles tombées par terre. Pour Halloween, déguise-toi en sorcière. Regarde vite! Ton calendrier, quatre saisons. Encore cette année, automne-hiver. Printemps et été, quatre raisons. Pour encore plus s'amuser, regarde vite! Ton calendrier, quatre saisons. Encore cette année, automne-hiver. Printemps et été, quatre raisons. Pour encore plus s'amuser. L'automne, payız. Septembre, sentyabr. Oktyabr, oktyabr. Novembr, noyabr. Bildiyiniz kimi, aylar həftələrdən, həftə isə günlərdən ibarətdir. Gəlin, həftənin günlərini fransızca deyək bir yerdə. Lundi, mardi, mercredi, jeudi, vendredi, samedi, dimanche. Düzdür, afərin. Les jours de la semaine. Həftənin günləri. Lundi, pazar ertəsi. Mardi, çərşənbə axşamı. Mercredi, çərşənbə. Jeudi, cümə axşamı. Vendredi, cümə. Samedi, şənbə. Dimanche, pazar. İndi isə gəlin, dərsin əvvəlindən keçdiklərimizi təkrarlayaq. L'hiver, qış. Décembre, décembre. Janvier, yanvar. Février, fevral. Le printemps, yaz. Mars, mart. Avril, april. Mai, mai. L'été, yay. Juin, iyun. Juillet, iyul. Août, avgust. L'automne, payız. Septembre, sentyabr. Octobre, oktyabr. Novembre, noyabr. Les jours de la semaine. Haftanın günleri. Lundi, pazar ertəsi. Mardi, çərşənbə axşamı. Mercredi, çərşənbə. Jeudi, cümə axşamı. Vendredi, cümə. Samedi, şənbə. Dimanche, pazar. Bonjour Sandrine. Salam Sandrine. Bonjour Arnaud. Salam Arnaud. Quelle est ta date de naissance, Sandrine? Sənin doğum tarixin nə vaxtdır, Sandrine? C'est le 12 mai 2003. Et toi, Arnaud, quelle est ta date de naissance? 12 may 2003-cü il. Bəs sənin doğum tarixin nə vaxtdır, Arnaud? Ma date de naissance, c'est le 25 juillet 2003. Mənim doğum tarixim 25 iyul 2003-cü ildir. Salut, Martine. Salam, Martin. Salut, Eric. Salam, Eric. Martine, tu es née en quelle saison? Martin, sən hansı fəsildə anadan olmuşsan? Je suis né au printemps, en avril. Et toi, Eric, tu es né en quelle saison? Mən yazda, apreldə anadan olmuşam.
Bəs sən, Erik, hansı fəsildə anadan olmuşsan? Moi, je suis né en été, en août. Mən yayda, avqustda anadan olmuşam. Bugünlük bu qədər əziz dostlar. Gələn dərsimizdə hamınızı gözləyirəm. Bizə videolar göndərməyi unutmayın. Au revoir! Au revoir!